Antonin Dvorak, Smetana'dan sonra Çex musiqisinin ikinci klasiki, 19-cu əsrin ikinci yarısının görkəmli Avropa bəstəkarlarından biri, öz məzmununa və ruhuna görə parlaq, milli, olduqca demokratik əsərlərin yaradılmasında Smetana'nın davamçısıdır. Dvorak'ın yaradıcı irsində yalnız Smetana'nın yaradıcılığında inkişaf tapmış janrlar deyil, həm də Çex musiqi klassikasının zənginləşdirən parlaq, milli, yeni, yüksək səviyyəli bədii əsərlər yer almışdır. Antonin Dvorak 1841-ci ilin 8 iyun tarixində Praqa yaxınlığında Nelagozeves kəndində anadan olmuşdur. Onun atası qəssablıq etməklə yanaşı kiçik karvansaraya da malik idi. Dvorak'ın uşaqlıq illəri Vitavanın mənzərəli sahilində yerləşən kənddə keçdiyindən doğma təbiətin poetik lövhələri onun şüurunda həkk olunmuşdu. Gələcək bəstəkarlıq yaradıcılığında bu öz əksini tapmışdı. 12 yaşında kənd məktəbini bitirən Dvorak təhsilini davam etdirmək üçün Kiçik Zlonitsa şəhərinə köçür. Burada Antonin Limman adlı müəllimdən musiqi dərsləri almağa başlayır. Ciddi və maarifpərvər Limman Dvorak'ın nəzərə çarpan musiqi qabiliyyətini üzə çıxarmağa və inkişaf etdirməyə nail ola bilir. O, Dvorak'a alt, royal və arqan alətlərində çalğını öyrətməklə yanaşı, musiqinin nəzəriyyəsini də mənimsədir. Limmanın evində gənc musiqiçi musiqi ilə çox məşğul olur, kamera musiqi gecələrində iştirak edir, həm də arqan ifaçılığına xüsusi həvəs göstərirdi. Valideynlərə Dvorak'ın seçiminə əngəl törətməməyi tövsiyə edən Limmanın səyləri nəticəsində Dvorak 1857-ci ildə musiqi təhsilini davam etdirmək üçün Praqaya səfər edir. Dvorak'ın Praqaya gəlişi 1848-ci il Praqa üsyanının yatırılmasından sonra davam edən siyasi irtica dövrünə düşür. Avstriya hakimiyyəti Çex Milli Patriotik Hərəkatının nümayəndələrini amansızlıqla təqib edirdi. Çex ziyalılarının, yazıçılar, şairlər, bəstəkarların bir çoxu mühacirət həyatı yaşamağa məcbur olmuşdu. Dvorak'ın daxil olduğu arqan məktəbi ona möhkəm professional vərdişlər verirdi. Lakin geniş musiqi dünya görüşünü Dvorak özünün sərbəst və gərgin məşğuliyyəti sayəsində əldə edirdi. Praqa orkestrlərinin birində çalğısı sayəsində Dvorak müasir musiqi ilə ilk növbədə Schumann, Liszt və Wagnerin yaradıcılığı ilə tanış ola bilir. Dvorak üçün fortepiano çalmaq və zəngin kitabxanadan istifadə etmək imkanı yaratmaqda köməkçi olan məktəbli yoldaşı Karel Bentlə dostluğu onun yaradıcı yüksəlişində az rol oynamamışdı. Klassik musiqinin, xüsusilə Mozart və Beethovenin musiqisinin mənimsənilməsi, onun kamera instrumental ansambllara və simfoniyalara üstünlük verdiyi çoxsaylı ilkin əsərlərində öz əksini tapır. Bu əsərlərin bir çoxu nəşr edilməmiş, bir hissəsi isə 1873-cü ildə özü tərəfindən məhv edilmişdi. Bu illərdə yaradılmış əsərlər içərisində simli kvintet, kvartet, kiçik orkestr üçün yazılmış polka və qalop, həmçinin 2 simfoniyanı qeyd etmək olar. Onlardan biri yalnız 1923-cü ildə aşkar edilmişdi. Bu əsər gənclik illərinin simfoniyada əks olunmuş xatirələri kimi Zlonitsanın zəngləri adlandırılmışdı. 70-ci illərin əvvəllərində yaranan əsərlərdə romantizmin cizgiləri, xüsusilə Wagnerin təsiri aşkar olunur. Romantiklərin musiqisinə meyillilik bu illərin ən əhəmiyyətli əsəri olan Servlər vokal silsiləsində özünü parlaq şəkildə əks etdirir. Dvorak'ın 70-ci illərdə yaradıcılıq axtarışları o dövrdə bir sıra Çex bəstəkarlarını, xüsusilə Smetana'nı cəlb edən opera janrına yönəlir. Smetana'nın opera yaradıcılığı 60-70-ci illər kəsiyində ən yüksək səviyyədə olmuşdu. Dvorak hələ arqan məktəbinin şagirdi olduğu dövrdə Smetana'nın bəzi operalarının tamaşasının baş tutduğu Praqa Milli Teatrının orkestrində alt ifaçısı kimi
xidmət keçmişdir. Dvorakın opera sahəsində atdığı ilk yaradıcılıq addımları Smetana tərəfindən qayğı ilə dəstəklənmişdi. Dvorakın ilk Kral və Kömürçü adlı operası uğur qazanmasa da, onun opera janrının mənimsənilməsində böyük rol olmuşdu. Artıq cəngavərlik sujetində yazılmış ilk Alfred operası niyyətinə görə Smetananın Brandenburqlular və Daliboruna yaxın olsa da, Wagnerin yaradıcılıq üsullarının təsirindən də yan keçməmişdi. Dvorak bu operanı nəşr etdirməmişdi. Yalnız onun vəfatından sonra bu operanın uverturası ifa edilmişdi. Qəhrəmani xətt sonradan Vanda operasında davam etdirilmişdi. Bu illərdə həmçinin bir pərdəli İnadkarlar və Kələkbaz kəndli operalarını yazmaqla Dvorak, Smetananın Satılmış Gəlin operasının nümunəsində komik operanın milli janrını mənimsəyir. Operaların musiqisinin Çex milli stili, Dvorakın böyük həvəslə öyrəndiyi Mozartın komik operalarından gələn hadisələrin canlılığı, dramatik intriqanın yüngüllüyü və sərbəstliyi ilə uyğunlaşır. Kələkbaz kəndli və Figaronun toyunun personaj və sujet motivlərində oxşarlıq vardır. Dvorakın operalarında xalq mahnı elementlərinin bolluğu təsadüfi deyil. Bu da çox Dvorakın yaradıcılığında milli xarakterik stilin formalaşmasında böyük rol oynamış, onun xor və vokal musiqi sahəsində çalışması ilə müəyyən olunur. Çexiyada qədim ənənələri olan xor sənəti o dövrdə geniş ümumxalq yayılmaya məruz qalır. Xalqın həyatında baş verən müxtəlif əlamətdar hadisələr milli azadlıq ideyalarını əks etdirən xor əsərlərinin yaranması ilə qeyd edilir. 1879-cu ildə Dvorak himn kantatası yazır. Bu əsər tamaşaçılar tərəfindən hərarətlə qarşılanır və Dvorakın tanınmasının əsasını qoyur. Kantatanın mətnini milli şair Viteslav Qalekin Ağdağın varisləri şeirinə əsaslanır. Bu əsərdə tarixi keçmişin qəhrəmanlarının şöhrətləndirilməsi indiki zamanda hərəkata çağırış kimi qəbul edilirdi. 1876-cı ildə Dvorak iri həcmli Stabat Mater xor əsərini yazır. Onun musiqili poetik məzmununu olduqca humanistcəsinə şərh edilmiş dini məsni ilə şərhlənməmişdir. Üç övladının ölümü ilə bağlı bəstəkarın keçirdiyi dərin kədər və ürək sarsıntıları əsərin emosional tonunu müəyyən etmiş, musiqini xüsusilə lirik dərinlik, səmimilik və insaniyyətliliklə zənginləşdirmişdi. Dvorakın xalq yaradıcılığı sahəsində Çex və Slovak xalq mahnılarının mətninə əsaslanan ilk böyük işi fortepianonun müşayiəti ilə qadın səsləri üçün yazdığı Morav duetləri əhəmiyyətli maraq kəsb edir. 70-ci illərin sonunda bəstəkar xalq janrlarına əsaslanan yeni əsərlər yaradır. Slavyan Rapsodiyası, Çex suitası, ikinci hissəsi Dumka adını daşıyan mi bemol major simli kvarteti bu sıradandır. Dvorakın dahili Slavyan rəqslərində daha parlaq şəkildə özünü büruzə verərək onun yaradıcılıq yetkinliyini əks etdirir, bəstəkara dünya şöhrəti gətirir. Özünəməxsus yaradıcılıq axtarışları bəstəkarı Slavyan rəqslərindən başqa 80-ci illərdə yazdığı bir sıra digər əsərlərdə nəzərə çarpacaq dərəcədə zirvəyə aparır. Əvvəldə olduğu kimi bəstəkarı yenə də instrumental musiqi daha çox cəlb edir. 80-ci illərdə yazılan 4 simfoniyanı Dvorak nömrələyərkən əvvəl yazdığı 4 simfoniyanı yaradıcılığının yetkin dövrünə aid etmədiyi üçün sayı bir rəqəmindən başlayır. Fortepiano musiqisi sahəsində çoxsaylı müxtəlif əsərlər yaranır. Bu rəqs janrlarında pyeslər, valslar, mazurkalar, həmçinin fortepianoda 4:53-ün Çex meşəsindən adlı proqramlı əsərlər, həmçinin fortepianoda proqramlı başlıqları olan 6 müxtəlif məişət, fantastik və qəhrəmani epik lövhələrdən ibarət əsərlər var. Milli teatrın açılışında ifa edilmiş
Qusitski uverturası bu qəbilədəndir. Qədim Qusitski himləri və qədim Çex müqəddəs Vaslav haqqında mahnı onun əsasını təşkil edir. Dvorakın həm də tarixi sujetli müqəddəs Ludmila oratoriyası yaxındır. Dvorakın opera janrını mənimsəmək yolunda uzun çəkən inadlı səylərindən sonra nəhayət 80-ci illərin iki iri həcmli opera əsəri bəstəkara böyük uğur gətirir. Digər yetkin əsərlər kimi onların məzmun ideyası Slaven xalqlarının həyat və tarixinə yönəlmişdir. Tarixi sujetli Dimitri operası xalq qəhrəmanı planından çox lirik romantik opera kimi şərh edilmişdi. Bir qədər sonra 1889-cu ildə Dvorakın ən yaxşı operalarından biri Yakovinci tamaşaya qoyulur. Operada təsvir olunan hadisələrin hamısı Dvorakın uşaqlıq və yeniyetməlik illərini, operanın əsas qəhrəmanlarından birinin, musiqi müəllimi Bendin siması isə Dvorakın müəllimi Limanı xatırladır. Operanın məzmunu onun dərin milli musiqisinin təbiətini müəyyən etmişdir. Onun bir çox əsərləri Avropa nəşriyyatları tərəfindən nəşr olunmuşdu. O, Çexiya və xarici ölkələr üzrə bir neçə qastrol səfərlərini həyata keçirmişdi. Xüsusilə 1884-cü ildə Dvorakın İngiltərədə, Londonun ən yaxşı konsert salonunda, Albert Hall'da baş tutan müəllif konsertində 1000 nəfərə yaxın insan iştirak etmişdi. Və bu konsertdə o Stabat Materi ifa edir. Dvorak öz qələbələrini Çex incəsənətinin uğurları kimi qiymətləndirirdi. 1888-ci ildə Praqada Dvorak Çaykovski ilə görüşür və bu görüş iki bəstəkarın dostluğunun təməlini qoyur. 1890-cı ildə Çaykovskinin təşəbbüsü ilə Rusiyaya dəvət olunan Dvorak Peterburqda və Moskvada bir neçə müxtəlif konsertlər verir. 1890-cı ildə bəstəkar vətənindən Çex Elmlər Akademiyasının üzvü və Praqa Universitetinin musiqi doktoru seçilir. Lakin Avstriya hakimiyyəti Avstriya Universitetində belə elmi dərəcənin olmamasını bəhanə edərək bəstəkarın layiq görüldüyü elmi dərəcəni təsdiq etmir. Həmən ildə Dvorakı forma təhlili, kompozisiya və instrumentalka sinifləri üzrə Praqa konservatoriyasına professor vəzifəsinə dəvət edirlər. Bəstəkar və kompozisiya üzrə ilk böyük pedaqoq kimi Dvorak bu andan Çex Milli Bəstəkarlıq Məktəbinin başçısına çevrilir. Onun sinifində Çexiyanın gələcək böyük bəstəkarları Yozef Suk, Oskar Nedbal və Viteslav Novar yetişir. Pedaqoji fəaliyyətlə yanaşı Dvorakın milli ruhlu, Poetik Şəkillər adlı fortepiano pyeslərindən ibarət silsiləni və Dunka adlı gözəl fortepiano triosunu qeyd etmək olar. 1894-cü ildə Dvorak vətənə dönür, bir neçə il Avropa ölkələrində konsertlər verir. Bu səfər ona təkcə şöhrət deyil, həm də Brahms, Grieg və Bruckner kimi görkəmli müasirləri ilə görüşməyə bəxş edir. 1896-cı ildə London səfərində Dvorakın Si minor violonçeli konserti onun ən parlaq və mükəmməl əsəri kimi ilk dəfə ifa olunur. Konsertin yüksək emosional tonu daha çox birinci hissənin əsas partiyasının və finalın cəsarətli, epik, möhtəşəm, ruhlu havalarının səslənən gözəl motiv mövzuları ilə müəyyən olunur. Ömrünün son illərində bəstəkar yeni yaradıcılıq niyyətləri ilə yaşayırdı. Proqramsız instrumental və simfonik musiqi öz yerini proqramlı musiqiyə vermişdi. 1896-98-ci illər ərzində Dvorak sujeti Erbeninin tərtib etdiyi Çələng adlı Çex xalq rəvayətlərindən götürülmüş 4 simfonik poema yazır. 4 rəvayət Qızıl Cəhrə, Su Adamı, Göyərçin bəstəkarın yaradıcılıq təsəvvürünü ruhlandırır. Doğma ölkənin özünə məxsus poeziyasına valih olan Dvorak Çex simfonizminin milli bənzərsizliyini təsdiq edən əsər yaradır.
Dvorakın uzun illər opera sahəsində axtarışları son illərdə iki ən yaxşı operanın yaranması ilə nəticələnir. Simfonik poemalar kimi bu operaların məzmunu xalq nağıllarından götürülmüşdür. Onlardan birincisi Şeytan və Kaça parlaq komediyalı operadır. Burada diribaş, kəndli qızı Kaça və çoban Yirkin şeytanı və öz ağalarını asanlıqla aldıda bildikləri haqqında canlı və cəlbedici əhvalatdan bəhs olunur. 1900-cü ildə bəstəkar Su Pərisi adlı özünün ən yaxşı yeni operası üzərində işləməyə başlayır. Onun məzmununu müxtəlif xalqların yaradıcılığında geniş yayılmış Su Pərisinin qızın insana olan faciəvi məhəbbətindən bəhs edən rəvayətə yaxındır. Su Pərisi 1901-ci ilin 31 mart tarixindəki parlaq premyerasından başlayaraq ən sevilən Çex operalarından birinə çevrilir. Su Pərisinin ilk tamaşası Dvorakın anadan olmasının 60 illiyi ilə bir günə düşürdü. Həmən gündən etibarən inadkarlardan başlayaraq Dvorakın bütün operalarının Milli Teatrda tamaşaya qoyulması təntənəli şəkildə qeyd edilir. Həmən ildə Dvorak Praqa Arqan məktəbini özündə birləşdirən Praqa konservatoriyasının direktoru təyin edilir. Bəstəkarın sonuncu işi Torquato Tassonun azad olunmuş Yerusəlim poeması əsasında Armida operası olmuşdu və onun premyerası 1904-cü ildə 25 mart tarixində baş tutmuşdu. Bu bəstəkarın teatra son gəlişi olur. Dvorak 1904-cü ilin 1 may tarixində vəfat edir.